Mustafa Kemal Atatürk 1881-ci ildə Osmanlı İmparatorluğuna aid Selanika şəhərindən anadan olmuşdur. Onun adı ən çox öyrənilmiş 100 addan arasındadır. 1896-1899-cu illərdə müasir Makedoniya ərazisində Manastır hərbi məktəbini bitirərək İstanbul hərbi məktəbinə daxil olmuşdur. 1902-ci ildə leytenant, 1905-ci ildə isə kapitan rütbəsi almışdır. Məclis və hökumət başçısı kimi seçilib, Türkiyə Böyük Millət Məclisinin Qurtay savaş uğru nəticələnməsi üçün qanunlar qəbul edib, Sakari zəfərindən sonra 19 sentyabr 1921-ci ildə Türkiyə Böyük Millət Məclisində ona marşal rütbəsi verilmişdir. Osmanlı İmperiyası parçalansa da, Türkiyə bəzi yerləri qorunmuşdur. 29 oktyabr 1923-cü ildə Türkiyə Respublika elan edildi. Elə o anda Atatürk prezident seçildi. O, 4 il dalbadal prezident seçildi. Türkiyədə onun qədər prezident seçilən olmamışdır. 29 yanvar 1923-cü ildə Lətifə qadın ilə evləndi. Evliliyi 2 il çəkmədi. Atatürkün 8 qızı olub, bundan başqa Mustafa adlı çoban oğlan övladlığa götürür. Əbdürrəhim və İqsan adlı 2 uşağı himayəsinə alıb, 24 noyabr 1934-cü ildə Türkiyə Böyük Millət Məclisində Mustafa Kemal Atatürk soyadı verilib.